Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. MTV'de yayımlanan Ümid ilə Gəl programında qalmaqal yaşanıb. Axşam az xəbər verir ki, programa ekspert kimi dəvət olunan vəkil Şəfiqə Nağıyeva bu dəfə aparıcı Rövşanə Ağasəfqızı ilə dava edib. Bu bahisə isə vəkilin xəyanət edən qadınları tənqid etməsindən sonra başlayıb. Ərinə xəyanət edən xanımı efirdə gözlər önündə necə ucaldım. Mən bu cür qadınları vururam. Düz danışmırsınız. Rövşanə xanım kimi danışanlar demək istəyirlər ki, güya mən qadın düşməniyəm. Ailəsini satan, ərinə, xanımına xəyanət edən, uşaqları atan qadınların düşməniyəm. Başqa heç kimin. Ailəsinə sadiq olan qadın və kişilərin dostuyam. Laf tutaq ki, mən qınayıram, nifrət edirəm. Amma hər halda pis yola düşən qadın da bir kişinin səhvindən belə edir. Ərdə olan qadının hansı hissindən danışmaq olar. Rövşanə Ağasəfqızı isə Şəfiqə Nağıyevanı qadınların düşməni kimi gördüyünü bildirib. Söhbət belə qadından getmir. Lütfən qadınları kisirtməyin. Siz qadınları alçaldırsınız. Mən sizə hər zaman qadın düşməni kimi görmüşəm. İndi mənim sözümə gəlirsiniz. Siz bu verilişdən də getsəniz, heç bir proqram sizə qapı açmayacaq. Bütün qadınlardan ideallıq istəyə bilmərik. Niyə biz xanımlardan Madonna yaratmaq istəyirik? Qadının da hissi, düşüncəsi, yanaşma tərzi var. Əxlaqsızlıqdır. Amma bu, insana xas olan şeydir. İnsan varsa cinayət, uğurluq var. Ağıllı-ağıllı danışıb insanlara əxlaq dərsi keçənlərin 60 yaşında qadının 30 yaşlı sevgilisini mən tanıyıram. Heç kim kamera qarşısında imam evladı olmasın. Qeyd edək ki, bir neçə gün əvvəl təsir dairəsi verilişində Şəfiqə Nağıyeva ilə jurnalist şair Anar Vəziroğlu arasında qalmaqal yaşanmışdır.